Mən adım Sindar, familiyam Markusov. Mən Datağa front-end yönəlişə boyunca kursa gələmən. Yaşlıqımda ağam var, şu proqramist, şunu yaşlıqımda güzətib gələdim, şu kətdə proyektlə işlədilər, şu ciddi motivasiya boğandan, şu başlanan vaxtlar, şu güzətib otura gəlim, kincəkin, bizim bir kompüter aldığım gün, şu ağamla güzətib bana, şu çünkü ben her sene sorab dura dedim şu ki motivasyon kızıkış oldu. Yani kursa gelip başladım. Şu zaten net böyle prel dan balından geldim. Ben hazır 6. ayın tükelerdik. Hazır akır gündemiz. Bize şu akadım HTML, CSS, JavaScript, Vue.js şu gibi framework'ın gör çıktık. Bize türlü web site yazıştan öğrendik. Çıktık dizayn bəlkəni, JavaScript'de funksiyaya koşuştan öğrendik. Dersler cüda kız kalıbı ötelerdi. Şu dersler şu bize başta tema için tutar edilir. Şu tema için deyilen kişi pratik etedik. Yəni türlü xil məsələlə bədədə şu qız qalıb ola dedi. Əgər mənə dünyanı özgərtmiş imkanı bəliyəndə şu mən şunu köp dəstə uçuram bilə, mən köp bilimləri zor, ləkin şula nə olsam bax, çərçirəyət yox şulada, kompüter nətkən bax, texnikə və iş köp kolonu nə olsam, yordan bəlşin, asad, xuda qalasa şu gələcəkdə bir yaxşı proqramist olub, şu web dəstürləşini yaxşı çıxır organib, şu bir kampanya işe giriş. Hazırda ben EPAM kampanyasını kılacak durumda. Şöyle işe giriş bir maksadım.